Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bugün Rusiyanın paytaxtı Moskvanın hava limanlarında ümumilikdə 21 reys təxirə salınıb və ləğv edilib. Big Azlenta.ru-ya istinadən xəbər verir ki, baş vermiş kütləvi ləğvlər haqqında məlumat uçuşların izlənməsi üçün onlayn xidmətin saytında yerləşdirilib. Belə ki, Vnukovo'da 3 reys gecikib, birinin reysi isə ləğv edilib. Domodedovo'da 8 təyyarə gecikib, daha birinin uçuşu ləğv edilib. Şeremetyevo'da 5 reysin uçuşu təxirə salınıb, daha 3 təyyarənin uçuşu da ləğv edilib. Jukovs'da isə cədvəldə pozuntular barədə məlumat yoxdur. Onlarla reysin uçuş vaxtının dəyişdirilməsinin səbəbləri açıqlanmayıb. Türkiyənin Antalya şəhərində keçirilən müxtəlif yaş qrupları arasında şahmat üzrə Avropa çempionatı başa çatıb. Azərbaycanın iki şahmatçısı Avropa çempionatında medal qazanıb.